Tədbirdə çıxış edən Baden Şəhər Mədəniyyət İdarəsinin rəhbəri Hans Gerdramecher bildirib ki, Viyanadan cəmi 25 kilometr məsafədə yerləşən füsunkar Baden şəhəri hər zaman Viyana sakinləri, ələ xüsusdə bəstəkarların sevimli gəzinti və istirahət məkanı olub. Beethoven və Mozart kimi dahi bəstəkarlar bu şəhərdə yay tətillərini keçiriblər. Ənənəvi olaraq burada klassik musiqiyə böyük diqqət göstərilib. Klassik musiqi ilə yanaşı dünya xalqlarının musiqisinə maraq göstərən şəhər sakinləri üçün ilk dəfə olaraq Azərbaycan musiqisi ilə tanış olmaq imkanı yaranıb. O, bu konsertin ərsəyə gəlməsində göstərilən səmərəli əməkdaşlığa görə Azərbaycan Mədəniyyət Mərkəzinə minnətdarlığını bildirib. Qeyd edilib ki, bu əməkdaşlıq çərçivəsində mayın 26-sında əməkdar artist Qızıl Çinar Beynəlxalq Mükafatı laureatı Fuad İbrahimovun rejorluğu ilə Viyana Kamer Orkestri bu şəhərin ən böyük parkında açıq səma altında klassik konsert proqramı da təqdim edəcək. Tədbirin bədi hissəsi Ənvər Sadıqov, Şəhriyar İmanov və Dostları adlı konsert proqramı ilə davam edib. Konsertdə Azərbaycan xalq və bəstəkar mahnıları, eləcə də Avropa bəstəkarlarının əsərlərindən ibarət improvizasiyalar, Ənvər Sadıqov və Şəhriyar İmanovun müəllifi olduğu kompozisiyalar tamaşaçılar tərəfindən böyük maraqla qarşılanıb.